Saatlı rayon sakini Vüsal Axundov həbs olunub. Bu haqda məlumatı Kanal 13-ə Vüsalın həyat yoldaşı Axundov Araya verib. Axundov Arayanın sözlərinə görə polislər Vüsalın əl qolunu bağlayaraq döyüb, daha sonra onu polisin paqonunu cırmaqda ittiham edərək həbs ediblər. Qeyd edək ki, bir müddət öncə Vüsal Axundov Kanal 13-ə video müraciət göndərərək həbs oluna biləcəyini demişdi. Vüsal Axundovun video müraciətini yenidən təqdim edirik. Mən Saatlı rayon sakini Axundov Vüsal Əlbaloğlu, Mükəlmişlik küçəsi ev 9-da kirayə yaşayıram. Ailəliyən 9 aylıq körpəm var. Cənab Prezident, hər iki valideynlərim rəhmətə gedib. İcra hakimiyyətindən 5 ildir ki, işləyə-deyə qalmışam. İcra hakimiyyətinin işçiləri, birinci müavini İlham Quliyevlə və köməkçisi Zaur Əsədov mənə çağırdı yanına. Dedim, elə bir ki, icra hakimiyyətində biz işləmirik. Biz sənə bir dost kimi deyirik ki, yəni bunu qulağında sırğa eləcən. Mən dedim, buyur sözlə qulaq asıram. Dedi sabahları, ola bilsin ki, başçı qəzəbləndi, sənin cibən nəşə də atdırıb tutdura bilər. Oğurluqla tutdura bilər. Bu ərzə yazmaqla, qutarcıyla. Mən sizə yazdığım məktublar buradadır. Beləncə məktublar yazıb sizə yollarım, amma bu da sizə çatmır. Çünki bunu icra hakimiyyətinin başçısı Sirayəddin Cabbarov poçta öz adamın qoyub ki, Saatlı rayonundan kim icra... İlham Əliyevə və yaxud da ki, Mehriban xanımə və yaxud da digər deputatlarımıza məktub yazanda o məktubu həmin adam aparıb Sirayəddin Cabbarovun öz qabağına qoyur. Mən özüm də məktubu yollayanda Mehriban xanımıza məktub yollamışdım. Sirayəddin Cabbarov necə məktubumu yollamışdım belə, gördüm həmin məktub öz qabağındadır. Bundan belə başa düşülür ki, yəni özü götürüb özü oxuyur. Sizə yolladığım məktublar da çatmır. Sirayəddin Cabbarov özü oxuyur. Mən deyirlər ki, cibən nəşə atacaq, narkotik atacaq, sən eləncə tutduracaq. Yaxşı, başa düşdüm, mən cibən narkotik atı tutturduz. Mən narkotik görməmişəm, çəkməmişəm, istifadə eləməmişəm, narkotik necə olur bilmirəmsə. Mənim necə narkotiklə tutdura bilərlər ki? Mən o çox maraqlı. Deməli, belə görülür ki, icra hakimiyyəti işçiləri, icra hakimiyyətinin özü, deməli, bu narkotik alveri ilə məşğuldur ki, o narkotikdən də biraz götür, mən cibimə atacaqlar ki, mənə tutdursunlar. Bir dənə mənə iş köməkli eləməkdən ötürü mən narkotiklə, oğurluqla tutdururlar. İndi 10 dəqiqə bundan qabaq Saatlı rayonun mərkəzində idim. Orada dost tanışlarım mənə dedi ki, polis sənə axtarır. Polisin adı da səbrəmsə Zəfər dedilər. Dedi polisə, yox, yox, nəhlə şeytan, nizamatda polis mənə axtarır. Mənə axtarır polis, bilmirəm niyə axtarır. Nömrəmi bilmirəm, verdilər, vermədilər, heç soruşmadım da. Dedim, nömrəmi bilir, zəng eləsin, evimi də tanıyır kimsə. Nijəni, polis mənim evimi tanımır. Məni bir dəqiqə polislə hədələyirlər, cibimə narkotik atdıracaqlar, oğruna tutduracaq. Xahiş edirəm, cənab.